Birincisi, prezidentimiz bir neçə ay bundan öncə söylədi ki, biz Güney Qafqazın ərazisindəki məsələləri beynəlxalq oyunçuların tartışma müstəvisinə çevirmək istəmirik. Azərbaycan öz beynəlxalq tanımış sərhədləri çərçivəsində bütün məsələləri özü həll elədi. Və bu həlli də 1993-cü ildə BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi əslində tələb edirdi. Amma Minsk qrupu həmsədri İNSO adında bir vasitə ki, Rusiya, Birləşmiş Ştatlar və Fransa Azərbaycanın torpaqlarının erməni işğalında qalmasının ən məqbul variant hesab edib bu yolu tutdular. Və bugün Azərbaycan həmin vasitəçidən imtinanı bir şərt olaraq ortaya qoyub və haqlıdır. Və Azərbaycan öz mövqeyi net olaraq ifadə edir ki, Ermənistanla Azərbaycan arasında indi ərazi mübahisəsi yoxdur. Və indi bizim aramızda texniki məsələlər qalıbdır. Sərhədləri delimitasiya, demarkasiya edək, kommunikasiyaları açaq və sülh müqaviləsini imzalayaq. Amma sülh müqaviləsi çərçivə sazişini imzalayaq, sonra bunları texniki məsələlər kimi iki variantda həll edərik. Ancaq nə Ermənistan, nə onu dəstəkləyən qərb ölkələri, Birləşmiş Ştatlar, Avropa İttifaqı və Fransa qəti şəkildə vasitəçidən imtina olunmasını istəmirlər. Nədən? Çünki vasitəçi öz qoltuğundakı layihələrlə gəlir. Vasitəçi istəyir ki, Ermənistanla Azərbaycan arasındakı mübahisələndirilmiş məsələlər ortadan qalxmasın. Yeni addımları nə olacaq onların? Yeni addımlar, məsələn, yeni bunlar Birləşmiş Ştatların hərbi təyyarələrinin, hərbçilərinin Ermənistana Zəngəzura gəldiyini gördüyü, sonra nə bilim radiolokasiya sistemləri orada yerləşdirildi. Bu bir təzyiq vasitəsi idi deyə ekspertlərin yanaşması oldu. Birləşmiş Ştatlar aktivləşməkdə davam edəcək. Yəni bu cür davam gözləyə bilərikmi? Yəni dırmanan xəttlə gedəcəkdir. Birləşmiş Ştatlar yeni bir 130 milyon dollarlıq Ermənistan üçün bir qrant ayırdı. Ermənistan Rusiyaya meylənmək istəyən kimi Ermənistana təzyiqlər artır. Əslində burada nə İranın, nə Rusiyanın, nə Birləşmiş Ştatların mövqeyi dəyişməyibdir. Azərbaycanı vasitəçidən imtina etməyə çağırması bizim üçün prinsipial məsələdir. Çünki Birləşmiş Ştatlar, Avropa İttifaqı və Fransa Ermənistanı bu sülh şərtlərinə getməməyə sövq edirlər, təşviq edirlər. Ermənistan Fransanın təzyiq altında, Birləşmiş Ştatların və Avropa İttifaqının təzyiq altında Azərbaycanın dediyi şərtlərdən boyun qaçırır. Konstitusiya dəyişikliyini 2027-ci ilə sazlayır, söylədiyimiz kimi Minsk qrupundan imtina etmir və Birləşmiş Ştatlar da getdikcə dırmanan xətt üzrə Ermənistana dəstək verəcəkdir ki, Ermənistan müqavimət göstərə bilsin. İndi Rusiyanın aktivləşməsi, Zəngəzur dəhlizində Rusiyanın tutduğu mövqe, Rusiya prezidentinin Paşinyanla danışması və Paşinyanın da 31 avqusta yenə nala muxa vurmağına keçirdiyi mətbuat konferansında söylədiyi fikirlər bir tərəfdən deyir ki, bizi sabotaj edən ölkə vasitəçi ola bilməz, digər tərəfdən də deyir ki, Rusiyanın ünvanına başqa cür ifadələr işlədilməməlidir. Yəni, Ermənistan da burada vasitəçidə maraqlıdır. Çünki Ermənistan anlayır ki, Azərbaycanın şərtlərin yerinə yetirməməyin ən yaxşı üsulu vasitəçinin ortada olmasıdır. Necə ki, Minsk qrupu 28 il müddətində bu məsələləri işğalı qanuniləşdirmək yolunda sərgilədi və idarə etdi. İndən sonra da əgər hər hansı bir Rusiya olsun, Fransa və ya Avropa İttifaqı olsun, yenə də nəticəni almağa konkret bir ortaq məxrizə gəlmək imkan verilməyəcəkdir. O səbəbdən də Avropa İttifaqının sülh fondu çərçivəsində Ermənistanı silahlandıracaqlar, Hindistan silahlandıracaq, Fransa silahlandırmanı artan xətt üzrə davam etdirəcək. İran Zəngəzur dəhlizinə müqavimət göstərdiyi kimi müqavimət göstərəcək. Yəni, bu oyunçuların destruktiv fəaliyyəti heç bir başqa istiqamət almayacaqdır. Əksinə, söylədiyim kimi, dırmanan bir xəttindən artacaqdır. Ermənistan isə bundan istifadə edir. Paşinyan birinci öz cəmiyyətin aldatmağına məşğul olur, fikir çaşdırmağına məşğul olur. 2026-cı ildə keçiriləcək seçkilərə qədər konkret heç bir addım atmaq istəmir. Sülhlə bağlı? Əlbəttə, çünki onun qarşısında duran erməni kilsəsi, daşınaqlar və bütün qüvvələr mütləq o təzyiqi artıracaqlar. Ona görə də Ermənistan bütün cəmiyyəti çaşdırmaq üçün bir tərəfdən 2027-ci il öz konstitusiyalarının dəyişməsi barədə start verdiyin söylüyür. Digər tərəfdən də indi Ermənistanda yayılan məlumatlara görə Avropa İttifaqına üzvülük məsələsi ilə bağlı referendum keçirməyə hazırlaşırlar. Bütün bunlar erməni cəmiyyətini çaşdırıb, aqressivliyini azaltmağa yönəlibdir.
Amma vasitəçilərdən də imtina etməmək Azərbaycan şərtlərinin yerini yetirməmək üçündür.